Tavarları toxtamın pastupleniya bolup turdi na. Aynan şu tavarların üstünde şaxtazanın nomerlari görsətilgan. Bularni hammasi Türkiye'den gelip turdi. Bu nəsələri yine gələrəsizlər. Yangi-yangi nəsələri fakat Mərcana Zəmzəm mağazinində. Assalamu alaikum, hürmetli Mida House kanalı kuzatıcıları. Aynen bugünkü günde atanalarımızı mukaddes umrah her seferlerine yuvarış hemmemize nasip etsin. Ve ben bugün yaxşı niyet edip Mərcana Zəmzəmdə acayip mahsulatları dım köp gelip deyken aynen içki nerteleri gegen ve köpünce umra ve ziyarete gitken vaxtı her seferlerine gitken de umma Mərcana Zəmzəm magazinindan bize dım köp nertelerini arzan narxada tapamız. Mərcana Zəmzəm magazinleri internet adı olmasa bir an tərəf 5 blok ve Mərcana Zəmzəm'e yakıncayda köne banyi caylaşkan ağzı isə Mərcana Zəmzəm'in içki tamamına girəmiz ve yenge gegen mahsulatlarını birgəlikdə görəmiz. Bugünkü gündə Mərcana Zəmzəmin narxları çıxıb durdu. Ümumən həmmə nərsələri haqqında danışamız. Əgər sizlər şu yaxın arada özlərinizni, atanələrinizni müqəddəs umra həcc səfərlərinə yuvarış niyyət edib yürgən bolsanız da, bemalol Mərcana Zəmzəm mağazinına gəlişləriniz mümkün. Bismillahirrahmanirrahim. Çünki bir də həmmə nərsələri tapasla Mərcana Zəmzəm Ürgən şəhərində yegana şunun həmmə nərsəsi bu mağazin hesablanadı. Assalamu aleykum. Assalamu aleykum. Yaxşımısınız? Şahınız çıxa. Sağlıqlarınız yaxşımı? İnə sizin tavarlarınız gəlibdi. Şulanın üstünə gəlib mənkumə. Hələ bulanı. Üstünə inşallah. Hələ bulanı yayıb am müsbət etməmisiniz oxşuyun. Yox, hazır gəldi tavarlarımız. Nərsələriniz gəldi. Mən bir də köprak bizəni atanalarımızı her seferlerine yuvarış için deyip aydım, isti nerselerinizden geldi mi? Yaş kızlarımıza mı? Bağ Müslüme kızlarımıza. Onlara mı geldiniz mi? Da xalasa. Zor yengilikler edip siz kızı safa. Ve çöpten hazır ilacı yok görsün içine. Mənəsə gelip koyupman. Lekin vıbır için görsətib bərişə hərəkət edin. Gəyənimə görə bu video rolik, faydalı video rolik olsa narxları kımmat gəmədi mi? İndi baxalara ne? Xuda xalasa indi. Acayip nesin anek kəpsin yine? Modala yengi. Bunu açış hazırca. Maksulatlan yerine ki? Türkiye. Da xalasa. Türkiye baraman. Ütkülənmə gən. İndi veç göb. İndi birim birim görstəmən desəm. İlacı yok. Vaxtımız yetmiydi. Abayala. Abayala nam ekkeldi izin. Ava. İndi ixram üçün köpünçə Türkni nələrini soruydum. Ayalarımız üçün köpsi Özbekistanlıkını giymiydi. Şun üçün bir de veç köp. Dəli bu bir yeşkim. Birim birim görsün. Yeşikleriniz köp mü ya Şahnaza? Ama bir 6-7 hazırça. Yine 2 günden keyin yine boladı. Yengiliklerini köp etip ekkelin de hepsizden. Bir de... İndi bize de hazır umraçıla boğana. Bize de yaz kılaram bu. Üçün dəsə bizə iş vəcləni yaxşı görüb satamız. Umraçılarımız yan tərəfdə xıbı nərsələni yaxşı görgəndən keyin bizə də köpincə xıbıla. Ləkin qışqılarımızam ən çəkinə ba. Həzi bu açıqan yeşkimiz yaskı oxşuydu. Qışqı nərsələrimizam ba, xuda xalasa. Narxla götərilməkmi? Hələ narx aytmadınız. Bizə... Narxla çıxmağan axır. Hələ hazır gəldi. Çıralı, çıralı. Başım yerkə. Özgeçə nərsələnə gəbdi. Yine başım yerkə sevuçilə, eynən sizlərin didləriniz çıxdı. Başım yerkə Məkkə gənəkən. Köpünçə başım yerkə bağımı dəb sorab durasla. Da xalasa. Bulanı xəmləsi. Abayalanın svetləri ba. Xıbı xəyin bula. Xıbılaram hala. Mədina materiallaram ba. İndi bişilkələrimizdən var. Görəməndə siz göynəklərimiz ümid edib ki.
Yani bizlere yayılıp durgalanan yengiliklerinden abzor atıp verin ve aynen bugünkü günde şu atanelerimizin hece yüvergen vaxtlarımızda umuma gegerlerinde hazır açıp durgalandığım tertip spot durduğum idepke dükkanımız eleştirmişsiniz. Meyli bizler hoş rayıp durgan yerini alamız. Bizlere şu derselerinizin narxları bilen kıskaça açsanız ve yengiliklerinizi yengiçe terzde yenen bir merte abzor atıp verəmiz. İpici bula abaya sifat günlüklerimiz. Bulanı rengleri bu arxılı. Üstü kardigan alakı da bir gəsağım bula varadı. Lekin iki xilatıp giyip bile de yine. Ava. Yengileri uzun yana yine. Rengleri bu. İndi karamaz. Hidolla üçün rengi dım kök. Narxların çəsən bularınıza nə qədər ötkən səfərə? 50 min somdan bərsə boladı. Rənglərini şunda görsük qoyarıq. Kən qalboy svetan ba bundan təşqəri. Bir də rəngləri var yenə. Kən onu başqaça qalın nəsən ba? Onlara nisbətən qalınraq. Narx çıkmağanlardan bularam. Taza Türkiye bularam. Sportivni. Müslimala üçünəm. Gündəlik giy üçünəm. Doğru gələdi. Addi raqlarımız dəsəyiz. Bularam. Amması bir-birindən yaxşı. Dəpədəm. Soruyorum. Assalamu aleyküm. Aylanıp girin. Yine yaş valla özlerine atanelerine yöresi getirdin. Kurt gele. Lekin bulanı hazır bir gün astık. İlacı yok. Vakalarını. Bizler sizlerden Şahnaz abilen bir gelikte özür soruyumuz azizlerim. Hem o narxı bilen sizlere yakaradı. Lekin mənim şimdi şaşkalaklıkım ve yenge gege mahsulatlarını görsətişim. Bu eninizde bayoku bilinmidi. Düm yengil yaxşı nələri. Keyin inabı nərsə troyke. Gələrəm. Acayip. Muzam yengilik ey. Yengilik. Yengiliklerimiz köp. Geçirin ilə də ba. Açılmağan nərsələrimiz ba. Addi nərsəni yaxşı görədi on kızlarımız üçün. Qara svetləri, zilyonnisi, başqa çələrəm bu. Hələ uspet etmədik ümidəbkə nərsələrini açıb. Bularınızdan, dün başqa çələrindən kəp sinəyək. Modası, dizaynladım, yengiçə, başqa çəbərb diləmanı. Sizlərə eynən şu nərsələ yakqan bosa. Gələ vərəslə, bir gün sizlərə bulan narxları bilə ait ölməyin nırpman, özüm. Magazinə gəgən vaxtlarınızda isə sizləni. Ümidəbkə, inəyi babacım həm çəyləyəm. Biz rukafkası, kapşonkeli, günlük lekafski, buna bakasali çıkmağın. Bunun rengleri bu. Puan taza. Taza bacımız dün köp. Bula kışkı variant. Rengleri yine babından koşumcu. Bula taza haması. Yine inanmayın arsalarım. Bu необычный. Bu yakası, kapşonkası, kisələri bilən sportivni. Lakin xıbı bula. Bu olan narxlara çıxmağan mı? Yox, taza, hamısı. Üst-üstünə qoyub durmuş. Şunu hələ taplamadık. Əzizlərim, bugün bu kiçinə video roliklərimiz, rənglərimiz, yəngi, yəgən məhsulatlar. İki gündən keyin yenə yəngiliklərimiz boladı, xuda xalasa. Yenə mi tavarla gətirim iki gündən keyin? Xuda xalasa, inşallah. Bir də xalatla inşallah bax. Türkiyə bularam. Adi. Adi raqlarım bağdı. Skromni variant yaxşı görədə onlar üçün. Я айткан дүйнекемні, сені светі. Енді берді ашылмағандар сам көп үмідәпке. Әр бірін ашамыз десек, үспет әтіміз. Әмдесе қоймаққа, ладжиок.
Azbi Allah dolup durğanı bilen. Bir deyində karasanızla maksulat adım ki. Açılmağın, onda jemperlerimiz əməli harxılısından ba, güllü mü, adnatoni mü. Abayamın ol desələ, xalasa klientlərini istəkinə qarab, ba nərsələrimiz. Ali, olmaqam, qınaltım, mən ulanım dəfkə. Yine abayamız. Kullanım. Bu videonu görgen vaxtlarında özleri kıstanadılar eli. Aşı aşın çəsəm ekən şu deyip. Lekin hələ narıqlarını indi çıxartdırdılar ki, indi gördürsülər. Mən özü tavar gəlişinin üstünə gəlib mən birə. Svetləri. Ekranda telefon nomerlan yazıb qaldıramız. Ya ki, şu magazinə bir mərtə gəlib görüşləriz. Mən aldım ümidə bir ki açmağa. Şuna yengilərək nəfsələrini alıb görüşdə varayım. Lazimliklere, jemperlerin içinden giyedim. Jemperlerimiz akıllı. Burada açık seri, tömni seri, gejvi. Akıllı nasıl var? Bunu deyimden mi açık? Asasimentle. Bak kalasa. Yaxşı. Açık boğandan giyin. Kıskaça, doluk. Hamasını malumatlarına ana tertipler işe hareket etmemiz. Özümüm, xorgunma, sözlerimem. Bizde videonu ise sizden başka talıktırımdan şu nerselerinizi, narxlarını birleştirir için magazininizde iş vaxtlarını açsanız, hem de dostavkeleriniz var mı? Dostavke yok. Magazinize? Allah var edilir. Lekin almıştırıp barış bir gün. Evvelim islatıp ötvedik. Yine magazininizde pilus tamallarına aydın. Ben şu bilansını başka bir zot ettim ben buldum. Pilus tamalları. Hacile uçun. Ama şarait bu. İnşallah. Baş giyimden ayak giymeçe. Tapsa boladı. İçki giyimlereçe. İhramlarımız. Erkekler uçun giyimlerimiz. Gündelik giy uçula uçun. Fakat yine muslim olamaz. Gündelik siz uçun hem nerselerimiz var. Klasik nerselerim var. Xuda xalasa. Rahmet Şahnaza. Sizin başka vaxtınızı alınmanı ise şu məlumatlarını özlərin bizler için yeterli rak oldu da bu olma. Lekin narxla aytılmadı. Göre verediler. Narxları bilen yine keyingi video roliklerimizde abzor etib bərəmizə siz izlerim. Hürmetli Midaxanız kanalı küzeti uçuları. Atanelerinizini tez arada xərcəyə yuvarışını niyet etib yürgenleriniz olsa göre verinlerine. Aynen Mərcan Azəmzəmdə yengilikler köp popdu. Mən həm nərsəsini toluq açıp bilmədim. Çünki hələ bir də narxları məluma məsəkən, narxlasız açsam sizlərəm qızıqarsız boladı. Çünki özləriniz magazinə gəlib görə verinlə, əgər kimdə kim hələ özünü atanəsinə, şunun xərc səfərlərinə boğan biletlanı almaqan bolsa, bugündən başlayıp şu video rolikini görgənlərinizdən başlayıp niyet etinlə və şu Mərcan Azəmzəmə aynən əkəniz bilən apanızda ək gəlib çıralı nərsələrini giyindirib hər səfərlərinə yuvarış nəsib etsin, həmməmizini şu güllərə getirsin. Mən əsə sizlə bilən xayirləşəmən, həmməyinizə ahmət, rahmət.